Şura vətəndaş cəmiyyətinin inkişaf etdirilməsi ilə bağlı cənab prezidentin həyata keçirdiyi siyasətə töhfə vermək və üzərimizə qoyduğu öhdəlikləri, vəzifələri yetərincə müfəssəl şəkildə icra etmək məqsədilə qeyri-hökumət təşkilatlarına göstərilən xidmətlərin keyfiyyətini daha da artırmaq məqsədilə həmin bu elektron xidmətləri demək tətbiq etməyi nəzərdə tutur. Bildiyiniz kimi 2012-2013-cü ildən etibarən Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurası qeyri-hökumət təşkilatlarına elektron xidmət göstərməyə başlayıb. Doğrudur, biz əgər nəzərə alsaq ki, e-maillər üzərindən göstərilən xidmət də elektron xidmət sayılır, o zamandan biz bunu 2008-ci ildən, şura yarandığı dövrdən də başlandığını söyləyə bilərik. Ancaq konkret olaraq e-hesabat və e-ərizə proqramı 2012-2013-cü ildən etibarən tətbiq olunmağa başlayıb. Bu proqramlar demək qeyri-hökumət təşkilatlarına müqavilələri istər demək ki, layihənin şuraya təqdim eləyəcəyi, qrant müsabiqəsinə təqdim eləyəcəyi layihəni, istərsə də həmin şuranın maliyyə dəstəyi ilə icra elədiyi layihənin belə deyək, yekun hesabatını elektron formada təqdim etmək imkanı verirdi. Bu əlbəttə həm onların belə deyək ki, daha operativ şəkildə və hansısa bir zaman əlavə resurs xərcləmədən bu işi görməsinə imkan verirdi. Həm də belə deyək ki, canlı təmasın qarşısını alaraq hər hansı mümkün subyektiv meyllərin də baş verməsini öncədən qarşılayırdı, qabaqlayırdı. Yeni tətbiq olunacaq belə deyək, elektron xidmətlər həmin bu elektron xidmətlərin daha da inkişaf etdirilməsini, təkmilləşdirilməsini nəzərdə tutur. Bizim demək indiyə qədər 7 elektron xidmətimiz fəaliyyət göstərirdi. Bunlar e-ərizə, e-ekspertiza, apellyasiya müraciətlərinin elektron qəbulu, e-müraciət, e-razılaşdırma, mobil tətbiq etmə və qaynar xətt xidmətləri idi. Bunların sırasına 2019-cu ildən etibarən daha 13 elektron xidmət də əlavə olunacaq. Bu xidmətlərin 3-ü İlavasitə Şuranın institusional fəaliyyəti ilə bağlıdır. Yerdə qalan 10 elektron xidmət isə Şuranın qeyri-hökumət təşkilatlarına göstərəcəyi, demək, elektron xidmətlərlə bağlıdır. İctimai sektorda belə deyək ki, yaxşı mənada həyəcan yarada bilmiş layihələrin vətəndaşlar tərəfindən onlayn qiymətləndirilməsi xidməti ilə bağlı sizə məlumat verərdim. Layihələr ekspertizadan gəlir və ondan sonra şura üzvləri həmin bu ekspertizanın rəylərini, şura katibliyinin müvafiq bölməsinin hazırladığı arayışları dəyərləndirərək yekun qərar qəbul edir. 2019-cu ildən etibarən isə şura öz fəaliyyətində aşkarlığı, hesabatlılığı bir qədər də artırmaq, bunu maksimum həddə çatdırmaq, bu əmsalı yüksəltmək və qərar qəbul etmə prosesində vətəndaşları da cəlb edərək ictimai iştirakçılığı təmin etmək və qeyhətlərin icra etdikləri layihələrin birbaşa benefisiarları olan vətəndaşların həyata keçiriləcək gələcək layihələrlə bağlı rəy və təkliflərini almaq və beləliklə də layihələrin effektivliyini artırmaq məqsədi ilə 2019-cu ildən etibarən vətəndaşlara onlayn qiymətləndirmə imkanı verəcək. Bir sıra prosedurlar nəzərdə tutulub. QHT-lər, demək istənilən vətəndaş müvafiq demək məlumatları, yəni adını, soyadını, fin kodunu, şəxsiyyət fərəqəsinin seriya nömrəsini, yaşayış yerinin ünvanını, e-mailini, telefon nömrəsini qeyd etməklə şuranın hazırladığı elektron bazada qeydiyyatdan keçəcək. Qeydiyyatdan keçəndən sonra demək onun telefon nömrəsinə SMS kod gedəcək. Həmin o SMS kod əsasında o demək həmin bu proqrama daxil olaraq şuranın qrant müsabiqəsinə təqdim olunan istənilən layihə ilə bağlı öz fikrini ifadə edə biləcək. Biz demək şura olaraq orada təqdim eləyəcəyik demək ki, layihənin adını, layihənin qısa məzmununu, məqsədini, vəzifələrini və onun maliyyələşdirilməsi üçün istənilən məbləği. Bunlar hamısı orada veriləcək, vətəndaşlar buna baxacaqlar və ona münasibət bildirəcəklər. Münasibət bildirmək iki qaydada aparılacaq. Birinci, buna vətəndaşlar rəylərini yazacaqlar
Bura əsaslandırılmış olmalıdır. Mahiyyətə aidiyyəti olmayan, Azərbaycan Respublikasının qanunvericiliyi ilə qadağan olunmuş, dövlət əleyhinə olan, əlbəttə ki, heç bir rəy burada nəzərə alınmayacaq. Layihənin mahiyyətinə uyğun olan rəyi vətəndaş bildirir və ondan sonra demək öz səsini verir. 3 səs 1 bal hesab olunacaq və hər bir layihə demək ki, qiymətləndirmə portfelində vətəndaşlar tərəfindən 20 bal almaq imkanına malik olacaq.